Neçə bir vaxtdır ki, Zeynəb həyatı anasız davam edir. Bir il oldu. Bir il oldu. Bir il içində Zeynəbdə nə dəyişdi? Zeynəbdə nə dəyişdi? Böyüdü, olgunlaşdı, nə oldu? Çox. Zaten artıq mən uşaqlıq çağımı belə, yəni böyük olaraq yaşamışam. Yəni o uşaqlığı da normal uşaq kimi keçirməmişəm, bəli. Yəni uşaqlar necə olur, məktəbə gedər, oynayar, gəzər belə. Yox, mən məktəbə getdiyim çağlardan işləyirəm. O yaşımdan, yəni hətta musiqi məktəbinə gedirəm, işləyirəm. Yəni uşaq kimi insan olar. Və bu dönəmdə demək olar ki, mən artıq, mənim indi 31 yaşım var, amma elə bilirəm ki, 61 yaşım var. Ay, ay, demə elə, yox, ruhun gənc qalsın, ruhun qoy cavan olsun, ancaq yaxşılıqları çəksin özünə. İndi gör, yəni bu yaşında əgər, elə valla içi sənli, içi mənli, bu yaşında bu qədər başımıza gələnlər varsa həyatda, görün də bizim analarımız necə ki? İş orasında deyil, yəni analarımız da bəlkə elə böyüyüb, yəni mənim anam da elə tez anasını itirib, mənə də elə bir, yəni, nə deyim, yükü qoydu, çıxdı, getdi ki, mən necə böyümüşəm, sən də elə böyüyü. Bəzən deyilər qızlar, anasının taliyyəni yaşayır, həqiqətən də düzdür, həqiqətən də doğrudur. Mən əvvəllər çatmırdı insana. Təzə-təzə itirəndə insan elə bilirsən ki, evdədir, harası gedib, rayona gedib və yaxud da biz artıq alışmışdıq. Elə bildik ki, məsəl üçün, balinsada da sağalıb gələcək, mənə bu son dönəmlər çox pis təsir eləyir. Yəni, hətta belə deyim ki, mən artıq elə bir yerdə otururam ki, evdə də elə bir mənim yerim var ki, hətta onun şəklində, ancaq uzananda da özür istəyirəm buradan tamaşaçılardan, uzananda da onun şəklində uzanıb yatıram belə, bəlkə dəli kimi bilərlər də, danışıram, deyirəm, sonra... Xəyalında danışırsan, xəyalında dərdləşirsən, Allah bütün analara can sağlığı versin. Amin.